Bunu olmaz. Bana kalsın. E ala. İki həftə Avropada bomba kimi olacaq. Gəzintinin ləzzətini çıxardacaq. Bir də MC ilə gəzəcəm. Çox qəşəy görünürsən. Ancaq bu maraqlıdır sənə. Yox, yox, elə demək istəmədim. Məzələnirəm, fikir vermə. Deyəsən, doğrudan da xoşlanır. Yaman sonra yerdir bura, şeyə oxşuyor. Axır ki, görüşə bil deysənlə hörümçək adam. Nick Fury'siz. Əyni bir geyin, gedək gəlçək. Deyəsən, biraz əvvəl Nick Fury tətilimizin içinə zibil qoydu. Babad. Bilirəm tətildəsən, Parker. Ancaq işimiz var. Girişirsən, yoxsa yox. Sən təksən burada. Dostlarımın da başı bəladır. Neyinə məyi fikirləşirsən? Bu sənlik deyil. Dəmir adamla torun qarışığı kimidir? Hörümçək adam döyər. Nə tapmısan, nə bu hörümçək adamda? Şəhərin vəziyyətinə baxır. Kostümü də zordur. Özünə də hörmət edirəm. Nətlərsən, loser.